Mutfak merdiven bizim hamımız için merdiveydi. Çünkü o böyle biliklerden, derli sağlarla paylaşılmanın yanaşı çok rahatlıkla bu bilikleri, bu bacarıları görüşürdü. Hoşbaht merdivende cevabı olmayan sualı var. İstenilen sualın cevabı var idi. Ve bazen tek karşısında 10 tane özünü etmir sayan harici tarzlarımızla otururdu ve onlara öz mövqeyini çok rahat, səlis şekilde bildirdi. Hoşbaht müəllim Azərbaycanda ulu öndərin vaxtında birinci 1 milyard öncə neftin, Cənab Prezidentin rəhbərliyi altında olan dövrdə isə ikinci 1 milyard neftin hasılatının şahidi olmuşdur. Azərbaycanın bugünkü iqtisadi gəlişinin, bugünkü iqtisadi nailiyyətlərin əsasında duran ulu öndərimizin müəllif olan neft strategiyasının həyata keçirilməsində də hoşbaht müəllimin rolu olmuşdur. 94-cü ildə əsrin müqayisəni danarkən danışıqlar qrupunda Cənab